Mümine Hatun Türbesi. Biz gideriz ancak kalır rüzgar. Biz ölürüz eser kalır yadigar. İşte bu sözler Nahçıvan merkezde 800 yıldır dimdik ayakta kalan bir türbenin kapısında yazılı, mimari tarafından yazılmış ve o türbeyi de hemen arkamda görmektesiniz. Güzelliğiyle her görenin dikkatini çekiyor, hayranlığını kazanıyor Mümine Hatun Türbesi. 12. yüzyılda Şemsettin İldeniz'in vefat eden eşi Mümine Hatun için yaptırılmış bir türbe. Düşünün ki 800 yıldan uzun bir zamandır bu türbe ayakta. Nice saldırılara, özellikle de Moğol saldırılarına hedef olduğu halde yıkılmamış. Buradan mimarın sözlerinin doğruluğunu bir kez daha anlayabiliyoruz. Gerçekten eser yadigar kalmış ve bugün de güzelliğiyle tüm Türk dünyasında dikkat çekmekte. Çünkü Türk kadını için yapılan en güzel abidelerden biri diyebiliriz bu eser için. Mümine Hatun Türbesi'nin içerisinde bir restorasyon gerçekleştirildiği için içeriye giremiyoruz. Ancak bu güzelliği dışarıdan şahit oluyoruz. Mümine Hatun Türbesi 12. yüzyılda tarihleniyor. Bunca zamandır ayakta kalmış. Bu nasıl bir mimaridir diye sorayım hemen. Bilirsiniz 12. əsr Azərbaycan tarixinə qızıl əsr kimi daxil olmuşdur. Yəni bu dövrdə şeirə, sənətə, sənətkara çox yüksək qiymət verilirdi. 12. əsrdə Səlcuq imperiyası parçalandıqdan sonra Atabəylər yaranır. Onlardan biri Azərbaycan Atabəylər dövləti olmuşdur ki, onun əsasını Şəmsəddin İldəniz qoymuş. Şəmsəddin İldənizin xanımı Mümünə Xatın 1175-ci ildə vəfat edərkən onun şərəfinə buranı yaptırmışdı. Yəni qəbrüsü abidədir. 26 metr hündürlüyündədir. İki hissədən ibarətdir. Sərdabə, bir də məqbərə hissəsi. Buranın memarı isə Əcəmi Əbubəkir oğlu Naxçıvani olmuşdur. Buranın deməli üzərində Quranın 36-cı ayəsindən Yasin surəsi 500 metr hündürlüyündə bütün sütunlar üzərində yazılmışdır. Çünki Mümünə Xatın məqbərəsi 12-ci əsrdə qadına verilən ən yüksək dəyərdir. Qadın həmişə biz şərqdə İlk dəfə qadın şərəfinə Naxçıvanda məhz burada belə bir abidə ucaldılmışdır.